Banklar Assosiasiyası ipoteka qanunvericisinə dəyişiklik edilməsi barədə təkliflər hazırlayıb. Təkliflər qəbul ediləcəyi halda ipoteka krediti alan şəxs ödənişləri yubadarsa, o zaman bank məhkəməyə müraciət etmədən həmin vətəndaşın mənzilini hərraca çıxarıb satmaq hüququna malik olacaq. Göründüyü kimi, Azərbaycanda növbəti mürtəci qanun qəbul oluna bilər. Dünyanın bütün sivil ölkələrində mülkiyyət hüququ toxunulmaz hesab olunur. Ölkəmizdə isə vətəndaşların mülkiyyətini əllərindən asanlıqla almaq üçün hər gün yeni bir qanun qəbul olunur.